Birinci sual, ərəb dilində sifət və sifətlənən dərsi başa düşməmişəm. Qısa izah edə bilərsinizmi? Elhamdülillahi Rabbil alemin. Salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in amma ba'd. Yani Arap dilinde sıfat ve sıfatlanmış, yani na'at ve men'ut alınır. Yani bunu başa düşmek için bu dersi. Yani esas diller ki sıfatlanmış dört şeyde uzlaşır. Birincisi tekte ve cemde. İkincisi nekirada ve ma'rifede, yani müeyyenlik ve gayrimüeyyenlikte ve hemçinin cinste, kadın cinsinde, kişi cinsinde ve hemçinin halda. Ona göre siz bunları bilmek için gerek tek cemi bilirsiniz ve siz bilirsiniz ki ümumiyen gayrimüeyyenlik nedir, müeyyenlik nedir, bunları yaxşı bilirsiniz ve sonra kişi cinsi, kadın cinsi necə təyin olunur onu bilirsiniz ve hemçinin hal necə olur onu biləsiniz. Yəni adlı halı, yəni raf halı, nasb halı, car halı necə olur onu biləsiniz. Bundan sonra yəni bu dörd şeydə iki isim bir-biri ilə uzlaşarsa təbii ki na'at və men'ud yəni isimdə yəni olur. Yəni ki misal üçün siz biləsiniz ki isimin əlamətləri nədir? Və isimin əlamətlərini biləndən sonra və bu dörd şeydə həmin isimləri uzlaşdırsaz, yəni uyğunlaşdırsaz ve onlardan sonra gelen yani iki isim yani ki bu şeyde dört şeyde uzlaşarsa artık ne atma men'ut olur. Ve bunun için hemçinin Azerbaycan dilinden de insan gerek biraz məlumatı olsun ilk mərhələde ki yani biz bilirik ki sifət yani Azerbaycan dilinde necə nəcür hansı suallarına cevap verir. Buradan da siz necə nəcür hansı suallarını koyarak yani sifəti təyin edə bilərsiniz. Allah bilir daha doğrusu. Razı olsun. Mutun kitabları ne üçündür? Mutun kitabları yani bakır hansı mutun kitablar? Mutun kitabları farklı olur. Yani mutun kitabları onun elmin daptı üçündür. Yani elmi yaxşı anlamak, başa düşmek üçündür. Yani bakır hansı mutun? Mutun kitabları var. Küçük mutun kitabları var. Büyük mutun kitabları. Eğer qəsdi yani kim soruşanın qəsdi olursa küçük mutun kitabları. Bu yani yeni elmə başlayanları yani elmin usullarını dapt eləmə, elmin usullarını başa düşmək üçündür. Misal üçün əqidə elmində mutun kitabları var, fiqh elmində mutun kitabları var, hədis elmində mutun kitabları var. Yani bunlar kiçikdən başlayır böyüyə kimi. Misal üçün əqidə elmində mutun kitabları 3 əsas kimi, 4 qayda kimi, kitabı tohid kimi və həmçinin kəşf-i şubuhat kimi, aqidət vasitiyyə, həmaviyyə, tədmuriyyə. Bunlar hamısı əqidə elmində mutun kitabları. Fiqh elmində mutun kitabları, yəni fəqihlərin yazdığı kitablardır. Misal üçün, Umdatül Fiqhdir, misal üçün, Axsarul Muxtasaratdır, Zədül Müstəqnədir və böyüyür. Yəni, yəni bunlar hamısı fiqh. Və həmçin hədis elmində də mutun kitabları var. Var Mustalah hədis elmində, var hədis usulu elmində və həmçinin hədisin yani əhkam hədisləri elmində mutun kitabları, misal üçün 40 hədis kimi və həmçinin Umdatül Əhkam kimi, Buluğul Maram kimi, Riyadu Salihin kimi və hətta Buxari, Müslim, Abu Davud, Nəsai, Tirmizi, İbn-i Məcə, bunlar hamısı da mutun kitabları, yani hədis mutunları sayılır. Yani Allah bilir daha doğrusu. Yani geniş mutun kitablarında geniş elm olur ama kısa mutun kitabları elmin usullarını, əsaslarını insanlara öyrətmək üçün olur. Allah bilir daha doğrusu. Qeysəriyə olan qadın günahı bağışlanır mı? Sadəcə qeysəriyə olmaq, yəni kesri var. Qalan həm övladına baxır, həm də süd verir. Sual yəni biraz yəni anlaşılmır. Yəni qəsd nədir? Yəni ümumən elə bir günah yoxdur ki, bağışlanmasın. Allah Azze ve Celle buyurur ki, İnna Allah la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yəşə. Allah yəni şirk özünə qoşulan şirkdən başqa bütün günahları bağışlayır. Ona görə də bir günah yoxdur ki, o bağışlanmasın. Yəni amma əlbəttə ki, ehtiyac olmadan yəni o qeysəri əməliyyatını eləmək yəni düzgün deyil. Həm qadın özünü zədələməsidir, həm sonradan yəni övlad artımına zərərdir. Yəni bu şeyləri nəzərə alaraq yəni olmaz eləmək. Nə qədər ki ona böyük ehtiyac yoxdur. Allah bilir daha doğrusu.
Qədir gecəsini nə cürə keçirtmək lazımdır? Axşam erkən yatıb gecənin sonu oyaq qalmaq mı, yoxsa bütöv oyaq qalmaq daha yaxşıdır? Umumən Qədir gecəsini necə keçirmək lazımdır sözü şəxsdən şəxsə fərqlidir. Yəni, elə insan var ki, misal üçün, səhər işləyir axşama kimi. Yəni, biz ona desək ki, sən axşamları oyaq qal, yəni ona iki böyük zərər vermiş olaraq. Birincisi, onun ibadətinə zərər vermiş olaraq. Hansı ki, o işləyib axşama kimi yorğundur və axşam da gəlib yatmayacaq və ibadəti onun zay olacaq. Yəni, ibadətini düzgün yerinə yetirə bilməyəcək. Yəni, xoşuyla, lazım bu şəkildə və hətta görəcəksən ki, namazda yatır insan. Yəni ona görə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, sizdən biriniz namazda yatarsa, qoy getsin. Yəni namazda yorğun halda durmasın, qoy getsin, yatsın, yuxusunu ödəsin və sonra dursun namazına. Çünki insan yuxulu halda bilmir ki, nə deyir. Yəni onu amma elə insan var ki, yəni bu adama məsləhət odur ki, işləyən adama. Deyir ki, sən əgər imkan varsa, məğribə biraz az vaxt qalmış, biraz dincəl, biraz yat, bir saat kimi, yarım saat kimi heç olmasa. Və yaxud da gecənin ilk əvvəlini yat, yəni gecənin yarısına kimi, yarısı oyan, gecənin yarısı ibadətdə keçirsən, zikirlə, dua ilə, Quran qiraəti ilə. Bu inşallah kifayətdir. Yəni. Amma elə insan var ki, işləmir, yəni boşdur və yaxud da onun işi asandır. Baba adama deyir ki, günün axırında biraz dincəl və çalış ki, gecənin hamısını ibadətlə keçirəsən. Çünki yəni bu gecə xeyirli gecədir. Bu gecə min aydan daha xeyirlidir. Yəni bu gecədən məhrum olmaq olmaz. Allah bir daha olsun. Quran oxuyarkən səcdə ayəsi gəldikdə, səcdə edərkən dəstəmazlı olmalıyıq. Ümumən Quran oxuyanda səcdə etmək üçün yəni dəstəmaza ehtiyac yoxdur. Yəni səcdə üçün dəstəmaza ehtiyac yoxdur. Qayda var ki, fiqh elmində. Deməli, əhkəməl kul lə yutabbaqu alə əhkəməl cüz'i illə bidəlil. Əhkəməl kul lə yutabbaq alə əhkəməl cüz illə bidəlil. Yəni, ümumi ibadətin hökmləri xüsusi hissəsinə tətbiq olunmur, dəlil olmayınca. Yəni, bu nə deməkdir? Yəni, namaza gələn dəstəmaz kimi, təkbirlər kimi və yaxud qibləyə yönəlmək kimi əhkamlar o bir cüzlə gələn ibadətdə, yəni səcdə namazdan olan bir cüzdür. Baxmayaraq ki, namazdan olan bir cüzdür, bu xüsusi bir ibadətdir. Bu əlavə bir ibadətdir. Yəni biz desək ki, burada dəstəmaza ehtiyac var, qibləyə tərəf dayanmağa ehtiyac var. Yəni həmçinin burada qibləyə tərəf səcdə etməsi. Burada ehtiyac var, bizə dəlil lazımdır. Ona görə əhkəməl kulli lə yəntəbiqu alə əhkəməl cüz illə bi dəlil. Ancaq dəlillə. Ona görə heç bir dəlil yoxdur ki, yəni insan təlavət səcdəsi edəndə yəni dəstəmazlı olmalıdır. Lakin Quran oxumaq üçün dəstəmaza ehtiyac var. Yəni Quranı ələ götürmək üçün. Quran oxumaq üçün yox. Qurana insan əlini, mushafa əlini vurmaq üçün dəstəmaza ehtiyac var. Allah bilir daha olsun. Bəzi mətbəx yağlarının tərkibində monoglisirid, Y471 kodlu əlavə var. Onun tərkibində donuz piyi olduğu deyilir. Mən o yağı işlətməkdə şübhə edirəm. Bu cür yağları işlətmək olar mı? Yəni umumən Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki Huvallazi halaqa lekum ma fil ardı cemiyan. Allah Azze ve Celle, o Allah ki yer üzerinde olan her şeyi sizin için halal edip. Halal edip. Deməli qayda çıxır ki bu ayədən alimlər qayda çıxarırlar. Deyirlər ki, aslu fil əşyai tahara və yaxud da aslu fil əşyai əl-hil. Yəni əşyalarda əsl olan halallıqdır. Yəni bu nə deməkdir? Bu qayda bizə nəyi verir? Bu qayda bizə onu verir ki, əgər biz yəni bir yeməkdir, bir istifadə olunan bir şeydir, yağ olsun və s. nə istəyir olsun, bunlar bu halaldır. Nə qədər ki biz yəqinən bilməyənə kimi bunda donuz var, bunu istifadə etməliyik və heç bir şübhə də yəni lazım deyil burada. Və əksinə burada gələn şübhə nədir? Yəni artıq da əlavədir və bu şübhəyə getmək lazım deyil. Çünki bu şübhə sonra başqa şər qapıları açar insanda. Yəni ona görə ki insan yəni belə şeylərdən şübhələnsə, yəni artıq Allah Azza ve Celle'nin ona vacib etmədiyi şeyləri özünə vacib etmiş sayılır. Və həmçinin hətta xata olsa belə burada.
Tutaq ki, həqiqətən də orada, yəni orada deyir təxminən deyirlər ki, yəni orada yəni var bu şey. Yəni nə qədər ki siz onun yəni tərkibində o yazılmayıb ki, burada donuz var. Yəni siz onu istifadə edin və siz heç bir məsuliyyət daşımırsınız, hətta olsa belə. Çünki Allah Azze ve Celle deyir ki, لَا تُعَخِذْنَا اِنَّسِينَ وَخْتَعْنَا müminlerin dilinden ki, yani biz hata etsek ve unutsak bizi cezalandırma. Ve Kudüs'e hadiste varid olup ki, bu ayet hakkında Allah Azze ve Celle buyurur ki, قَدْ فَعَلْتُ قَدْ فَعَلْتُ yani ben artık ettim. Yani ben artık sizin günahınızı affettim, bağışladım. Hemşire Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, yani inna dine yusrun, din asandı, o len yüşedde din ahadun illa galebe. Yani ki herkes bir dinde yani şiddete vararsa din ona galip gelir. Yani böyle şeyin ahırı Allah korusun sonra yani pis kapılar açılır, insan başlayır her halalda şüphelenmeye ve her halalı özüne haram etmeye ve yani bu da büyük şer kapısıdır. Ne kadar ki siz yakinen bilirsiniz, bilmişsiniz yani onu istifade edin. Misal üçün ehli kitap, ben size bir bu, elave olarak fayda diyeyim. Ehli kitap Allah Azze ve Celle onları yemeğini bize halal edip ve buyurur ki ve ta'amul lezine utul kitabı hillul lakum ve ta'amukum hillul lahum. Yani ehli kitabın yemeği size, sizin de yemeğiniz onlara, yani Yahudi ve Hristiyanların yemeği size ve sizin de yemeğiniz onlara halaldır. Yani tefsiri gelir ki burada yemek diyende et kast olunur. Ve Allah Resulü sallallahu aleyhi ve selleme dövüşlerin birinde yani et verirler ve bu et sırf ehli kitabdan gelmişti. Ve Allah Resulü sallallahu aleyhi ve sellem eti götüren kim birbaşa neynirler? Yiyirlər, istifadə edirlər. Yəni baxmayaraq ki onlar donuz yeyirdilər, baxmayaraq ki onlarda yəni nəcislər var idi, baxmayaraq ki yəni onlarda yəni olan münkər şeylər var idi, hansı ki bizdə onlar haram idi və Allah Rəsulü sallallahu əleyhi və səlləm yəni ona iltifat eləmədi, yönəlmədi, araşdırmadı. Və ona görə Şeyx Hüseynin rahimehullah deyir ki, yəni sən deyir Allah Rəsulundan daha mı təqvalı oldun? Yəni əgər araşdırırsansa. Yani ona göre yani insan gerek araştırmasın ve vesveseye düşmesin. Yani Allah Azze ve Celle onun için asan edip ve din asandı. O bu yani kifayetlendirsin. Allah bilir daha doğru. Namazda Fatiha suresinden sonra başka sureye başladıkta Bismillah deyilmelidir mi? Namazda Fatiha suresinden sonra yani başka sureye başlayanda eğer surenin evvelinden başlayırsa Tövbe suresi istisna bütün surelerde Bismillahirrahmanirrahim deyilməlidir. Yəqin ki Bismillah deyəndə Bismillahirrahmanirrahim qəsd olunur orada. Yəni Tövbe suresi istisna bütün surelerin əvvəlindən başlayanda yəni Bismillahirrahmanirrahim deyilməlidir. Amma ortadan başlayanda ehtiyac yoxdur. Allah bilir. Qohumda boşanmış qadın var. Uşaqlarına görə ərindən aliment almır. Bu uşaqlar yetim hökmündədirlər mi? Yani o uşaqlar yetim hökmündə sayılmırlar. Nəyə görə? Çünki onların atası sağdır. Yani atası sağ olan bir kəs yetim hökmündə sayılmır. Lakin miskin ola bilərlər. Yani miskin ola bilərlər. Yani miskin nə deməkdir? Yani bizim dilimizdə biraz qəribə səslənsə də, yani miskin ehtiyaclı kəsə deyirlər. Yani hər birimiz miskin ola bilərik. Yani miskin olmaq özü de eyib deyil. Yani ihtiyacı, misal üçün 1000 manat İnsanın ailəsinə bir gəlirsə, tam ödüyürsə ehtiyaclarını, bu yani ona gəlir misal üçün 700 manat. Ya bu müskin sayılır. Çünki bunun 300 manat ehtiyacları qalır qıraqda, ödəyə bilmir, çətinlik çəkir. Gah borc alır, gah misal üçün başqa yollara əl atır və yaxud da yani müəyyən şeylərindən bizdə demişkən qısır ki, hətta yani başqa ehtiyaclarını da ödəsin və sair. Ya buna miskin deyilir. Amma fəqir biraz da aşağıdır. Fəqir, yani əgər 1000 manat girib onun ödəyəsi idisə, buna 500 manatdan aşağı girir. Yani 400 manat girir, 300 manat. Yani böyük bir ehtiyaclı hissəsi qalır ki, hansı ki onu ödəyə bilmir. Bunlar fəqir deyirlər. Amma o uşaqlar yetim adlanmır, amma miskin sayıla bilər. Yani əgər kim yardım etmək istəyirsə, yardım edə bilər yani. Allah bilir. Bir insan xarici səfərlərə gedəndə öz üzərində qızıl əşyalar gətirir və onu satır. Deyir ki, o qızıla görə rüsum ödəmir, çünki üzərində gətirir. Soruşur ki, bu haramdır mı? 20 qrama qədər icazəlidir, yəni üzərində gətirmək. 20 qramı keçəndən sonra rüsum ödəməlidir. Lakin həmin insan onu öz üzərinə taxıb gətirdiyi üçün
rüsum ödəmir. Bunu etmək caizdir mi? İcazəlidir mi? Bilmirəm. Bilmirəm sana cavab. Ətirə xərclənən pul israf sayılır mı? Bu hədis səhihdir mi? Sayılmır mı? Yəni bilirsiniz ki, hədisdə varid olub Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, "Hubbibe ileyye min dunyakum at-tayyibu wan-nisa wa ju'ilat qurratu ayni fi s-salam." Yəni mən sizin dünyanızdan mənə qadınlar və ətirlər sevdirildi və göz bəbəyim isə namazda edildi. Amma Allah Rəsulü sallallahu əleyhi və səlləm ətri sevərdi. Yəni bu hədisin səhliyi haqqında heç nə bilmirəm. Yəni bu hədis. Lakin insan ətirdə israf edirmi? Baxır insandan insana, şəxsdən şəxsə, haldan hala fərqlidir məsələn. Misal üçün biz bilirik ki, elə ətirlər var ki, onlar bahalıdır. Yəni bahalı nəyə görədir? Çünki qalıcıdır, yəni keyfiyyətlidir, təsirlidir. Ola bilsin bir insan ətir alır, baha alır, misal üçün 100 manat ətirə pul verir. Lakin 10 dənə 10 manatı ödəyir o, yəni 10 dənə 10 manatlıq ətri ödəyir. Belə olan halda, yəni ətirdə israf yoxdur. Amma insan əgər borca girib ətir alarsa və yaxud da öz ailəsinin vacib ehtiyaclarından kəsib ətir alarsa və deyərsə ki, ətirdə israf yoxdur, bu adam israf və daha da böyüyünü etmişdir. Çünki bu vacibləri ixlal edir, yəni ona verir və bu mübəzzir sayılır. Mübəzzir, yəni haramda pulunu xərcləyən sayılır və çünki bu vacib ehtiyacları kəsir və vacibləri kəsir müstəhəbə verir və buna görə bu harama girmiş sayılır. Yəni, misal üçün bir insan tutaq ki, müstəhəb bir ibadəti yerinə yetirmək üçün anasına atasına itaət etmir. Ana ataya itaat etmək vacibdir, amma müstəhəb ibadət müstəhəbdir. Yəni, müstəhəbə görə vacibi tərk etmək haramdır, olmaz. Bu da həmin babdandır, əgər belə edərsə günah qazanmışdır. Lakin əgər pulu var, insanın imkanı var və bahalı ətir alır, burada heç bir qəbahət yoxdur, yəni edə bilər. Və həmçin xüsusən, misal üçün, toy məclisləri və s. bu şeylər üçün və yaxud da adsan üçün, desinlər ki, filan kəs belə bir ətir istifadə edir və s. bu şeylər üçün. Yəni, bu müsəlmana yaraşmaz, belə şeylərdən çəkinmək lazımdır. Yəni, müsəlman yəni, çalışmalıdır ki, hətta pulu olsa belə sadəli olsun. Yəni, adından, sanından uzaq olsun bu şeylərdən. Yəni, bu şeylər ona xeyir gətirməz. Allah bilir daha doğrusu. Qoyulma dırnaqları olan adamın aldığı qüsul səhihdir mi? Yəni, belə halda oruz tutur. Orucu sayılır mı? Orucu sayılır. Yəni, orucun qüsula adiyyatı yoxdur. Yəni, çünki Allah Azə və Cəllə Quran-ı Kərimdə buyurur ki, "Obtəğu mə kətəballahu ləkum, kulu və şirəbu həttə yətəbəyyənə ləkum min xaytun əbiyyədu min xaytun əsvəl min fəcr, thumə ətimu siyam iləlləyin." Yəni, bu ayə dəlildir ki, Allah Azə və Cəllə siz qadınlardan, yəni Allahın onlardan sizə halal etdiyini tələb edin, istəyin və yiyin için, hətta ağ sap, qara sapdan seçilənə qədər sonra axşama kimi orucunu tamamlayın. Bu ayə dəlildir ki, oruca qüsulsuz girmək, yəni icazəlidir. Yəni oruc qüsulsuz, yəni keçərli olur. Lakin dırnaqlar, yəni qüsula manedir. Dırnaqlar qoydurmaq, yəni qüsula manedir. Yəni namaz qılan insan namazını batil edə bilər. Çünki yəni vacibdir ki, ora dırnaqların üstünə su dəysin. Təbii ki, o qoyulma dırnaqlarda yəqin ki, kley olur və s. onu ödəyən bir şeylər olur. Onu əvəz edən, yəni bunlar da suyun ora çatmağına mani olur. Buna görə qüsulu həmin insan yəni təhqiq olunmur, gerçəkləşmir və buna görə də onun namazında problem olur. Lakin orucu səhihdir. Allah belə daha olsun. Allahın izni ilə illərlə sehrlə imtihan olunmuşam. Quranı Allahın izni ilə davamlı oxumağa başlayandan sehr etdiyinə şübhələndiyim insanlar mənim keçirdiyim halları yaşamağa başlayıblar. Bəzisinin özü etdiyinin bir qismini də dilə gətirib. Allahdan qorxduğum üçün əlaqəni kəsə bilmirəm, çünki qohumlardır. Hərdən gələndə əllərində yeməli nəsə gətirirlər. Yemirəm, atıram. Kiməsə də vermək istəmirəm, çünki əvvəllər gətirdikləri paltar və ya əşyanın sehirli olduğunu bilmədən hədiyyə edirdim və sonradan eşidirdim ki, həmin adam dəli halına düşüb. Ağlıma da gəlmir ki, həmin hədiyyə etdiyimdən nəsə olar, yəni sehirdən nəsə olar.
Onda bilmirdim. İndi bilirəm deyə ehtimal belə olsa kiməsə sehirli nəsə geçsin istəmirəm. Həmin yemək, əşya və ya hər nədirsə belə halda onu atmaq israf sayılırmı? Əgər siz ehtiyat edirsinizsə ki, onlar sizə həqiqətən də yəni zərər toxundurar, şər toxundurar, yəni o yeməyi, o paltarı qəbul etməməkdə və yaxud da atmaqda bir şey yoxdur. Hətta yəni qəbul edib atmağınız daha xeyirlidir. Və yaxud da ki, yəni hər hansı bir heyvana, itə yedizdirə bilərsiniz. Yəni inşallah israf sayılmır belə. Çünki siz özünüzü şərdən qorumaq istəyirsiniz. Yəni bu da vacibdir. Və belə hallar da olur. Allah korusun. Yəni şər insanların şərindən. Amin. Allah bir daha olsun. Kız sevmek haramdır mı? Qız sevmək əlbəttə ki, əgər yəni ona halal, yəni halal olmayan bir insandırsa sevmək olmaz. Yəni ancaq yəni gərək ki, yəni insan bir qızı gördü, bəyəndi və gərək onun öz valideynlərinə desin ki, onun üçün elçi getsinlər. Əgər o qızı ona verərlərsə, onu da sevə bilər. Yox, əgər yəni yoldan bir kəsi görüb, yəni ona vurulub və onun üzərində sevgi qurmaq bu haramdır. Olmaz belə. Yəni biz öz necə ki Allah Rəsulü sallallahu əleyhi və səlləm həmişə yəni zina etmək istəyən gənci yəni öz anası ilə, öz bacısı ilə, yəni və yaxud da öz yaxınları ilə deyir, əgər kimsə etsə sənin xoşuna gələr, deyir, xeyr. Eləcə də indi tutaq ki, bizim qızımız var, bizim bacımız var. Yəni onları kimsə sevsə bizim xoşumuz gələr, xeyr. Yəni bizim xoşumuz gəlmir. Ona görə biz də gərək kimsə qızı haqqında, kimsə bacısı haqqında belə sevgiyə, eşqə düşməyək. Və bu şeytandandır. Və çoxu eşq yaşayanların əksəriyyəti, yəni xoşbəxt olmayıblar oyuna. Yəni evlilik, yəni gərək ki, halallıqla olsun. Yəni ana atanın razılığı ilə, xeyir duası ilə, bərəkəti ilə olsun. Yəni bunda xeyir var. Yəni olmaz. Allah bilir daha doğrusu. Bilirik ki, qara geyinməyin savabı var. İndi mən bilmək istəyirəm ki, mən evdə qara geyinsəm, bu halda mənə savab varmı? Evdə naməhrəm yoxdur, lakin istəyirəm ki, hər zaman qara geyinim. Rəngli geyinmək istədiyim halda qara rəng geyinsəm, mənim bu əməlimə savab varmı? Əgər savab yoxdursa, mən burada niyyətimi nə etməliyəm ki, mənə savab gəlsin? Ümumən, yəni qara geyinmək qadınlar üçün müstəhəbdir, vacib deyil. Lakin qara geyinmək daha yaxşıdır. Yəni ki, hətta onların yəni örtünməsi üçün daha münasibdir. Və necə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, Əl-mərəətü avratun izə xərəcət istəşrafə hər şeytan. Deyir ki, qadın övrətdir, yəni o çıxarsa, yəni çölə çıxarsa, yola çıxarsa şeytan onu yəni istişraf elər, kəşf elətdirər. Və ona görə çöldə geyinmək müstəhəbdir. Amma evin içində yəni ehtiyac yoxdur. Əgər həmin qadın savab qazanmaq istəyirsə, o qədər savab yolları var. Yəni özünə evdə yəni elə belə deyək də çətinlik yaratmasın. Yəni qara geyinməklə vəsait. Yəni evdə qara geyinməyin heç bir yəni müstəhəbliyi yoxdur. Heç bir müstəhəbliyi yoxdur. Ona görə yəni evdə zikr eləsin, Quran oxusun, dua etsin, elm öyrənsin. Yəni bunlar yəni böyük savablardır. Amma qara giyinərək Allahdan savab ummaq belə bir şey yoxdur. Yəni evin içində. Allah belə razı olsun. Şeyh, bacıların bu kimi şəkilləri profillərinə qoyduqlarını görürük. Bu doğrudur mu? Canlı da olmasa qadını belə açıq-aşkar profildə, statusda paylaşmaq olar mı? Bilmirəm. Yoxsa mən mi yanlış düşünürəm? Yəni qeyd edeyim ki, niqablı şəkillərdir, animasiya formasında. Əgər həmin şəkillərdə qadınlar üçün fayda varsa, yəni qadınlar üçün fayda varsa və o animasiyada üz baş, yəni dəqiq şəkildə görünmürsə, yəni orada problem yoxdur. Yəni orada problem yoxdur. Yəni eləyə bilərlər. Amma yox əgər görünürsə üz baş o şəkildə, yəni olmaz. Və yaxud da ki kişilərlə paylaşma varsa onları kişilər də görür. Yəni buna ehtiyac yoxdur. Amma qadınlar üçün fayda varsa inşallah eyib etməz. Allah bilir. Bir müsəlman bacı əsr vaxtı qorxandan bəri şeytanın vəsvəsə xəstəliyinə tutulub. Vəsvəsə
rəb haqqında gəlir və çox pis olur, depressiyaya girir. Sanki elə bilir ki, kafir olacaq. Nəsihət edərdiniz? Ümumən, yəni Allah Resulü sallallahu aleyhi ve sellem vaxtında buna bənzər suallar veriblər sahabələr radiyallahu anhum əcməyin. Deyirlər ki, ya Resulallah, bizə elə bir fikirlər gəlir ki, biz onları danışmağımızdansa danışmamamız daha əvlədir, daha yaxşıdır. Allah Resulü sallallahu aleyhi ve sellem onlara öyrədir ki, deyir ki, deyin ki, əməntu billahi və rasuli. Allah və Resuluna iman gətirdik. Həmçinin Ayşə radiyallahu anhədən varid olub hədisdə ki, və insan, yəni insana şeytan gəlib vəsvəsə verər. Deyər ki, səni kim yaradıb? Deyər Allah vəsə. Deyər ki, Allaha kim yaradıb? Və belə şəkk şübhə atar. Və belə hallar yəni yaşanarsa və desin ki, əməntu billahi və rasulihi. Və Allaha və Resuluna iman etdim. Bu zikri etsin. Və həmçinin vəsvəsəni dəf edən, yəni və həmçinin bu sihirdən də müalicə üçün çox faydalıdır. Quran oxusun, Bəqərə surəsini oxusun. Yəni hədisdə gəlib ki, "İqra o surətəl Bəqərə, Bəqərə surəsini oxuyun. Fə in axdaha bərəkətun və tərkəha həsrətun və la təstəti'uha l-batələ." Yəni Bəqərə surəsini oxuyun, onu götürmək bərəkətdir, onu tərk etmək həsrətdir və batələ oynan bacarmaz. Yəni Muaviyə radiyallahu anh deyir ki, batələ, yəni səhara, sehirbazlar. Yəni Bəqərə surəsi bütün sehri, cadunu, vəsvəsələri aradan götürür, davamiyyətli şəkildə oxumaq. Oxuyursan, başa çıxırsan, təzdən qayıdırsan əvvələ. Oxuyursan, başa çıxırsan, təzdən qayıdırsan əvvələ. Və bu şəkildə, yəni, insan təmizlənir vəsvəsələrdən. Və həmçinin gecənin üçdə biri dua etmək lazım. Yəni, dualar qəbul olan vaxtı və xüsusən Ramazan ayıdır. Yəni, Ramazan ayında orucunun qəbul olan duası var. Yəni, üç kəs var ki, hədisdə gəlib ki, üç kəs var ki, onun duası rədd olunmaz. Onlardan da biri, yəni, oruc tutandır, orucunu açana qədər. Və bir rəvayətdə də gəlib ki, orucu açdığı vaxt və hər halda yəni orucunun bir qəbul olan duası var. Buna Quranda da işarə var. Yəni dua ayəsinin oruc ayələrinin ortasında gəlməsi, yəni duanın qəbul olmağına işarədir Allah Azə və Cəllədən. Və ona görə yəni nəsihət odur ki, çoxlu dua etsin ki, bu vəsvəsələr aradan qalxsın. Yəni getsin və çox fikir verməsin. Yəni çox oyuna məşğul olmasın. Və əgər vaxtı varsa elm öyrənsin. Və elm öyrənmək yəni belə şeylərə yəni yardım edir vəsvəsələrin getməsinə və s. Allah bilir daha doğrusu. Hər səhər və axşam 100 dəfə istiğfar etmək sünnədə varid olubmu? Say olaraq 100 səhər zikirlərində və 100 axşam etmək olarmı? Yoxsa hesablamadan çoxaltmaq lazımdır? Ha, yəni istiğfar sünnədə 100 dəfə gəlib. Yəni Əbu Musa Əl-Əşari-dən radiyallahu anhudan gələn hədisdə deyir ki, biz nə vaxt oturduq səhər 100 dəfə istiğfar etməmiş durmazdıq ayağa. Yəni bunu İbn Əbi Şeybə rivayet edib və bu hədisi Şeyx Albani, həmçinin Tabarani Əvsatda rivayet edib və Şeyx Albani səhihləşdirib bu hədisi və bu hədisi alimlər deyirlər ki, dəlildir ki, səhər və axşam 100 dəfə istiğfar etmək varid olub. Və həmçinin istiğfarın başqa yolları da varid olub. Necə ki, Seyyidül İstiğfar kimi və Allah Resulü sallallahu aleyhi ve sellem ümumi məclislərdə də istiğfar edib. Yəni, İbn Ömərdən radiyallahu anhına gələn hədisdə deyir ki, biz Allah Resulü sallallahu aleyhi ve sellemlə oturardıq bir məclisdə və sayardıq, yəni hətta 70 dəfə yəni istiğfar edərdi. Və həmçinin bir rəvayətdə də gəlib ki, çoxlu istiğfar edərdi və Sübhanallah və həmdihi ayələrini, Sübhanallah və həm zikrini çox edərdi və deyərdik ki, nəyə görə bu zikri edirsən və deyirdi ki, mən ümmətimdə əlamət gördüm və bu əlamətə görə bu zikri və o istiğfarı çoxaldıram. Və deyirlər, əlamət nədir? Və Nasr surəsini oxuyur. İzəcə Nasrullahi vəl-fəth rəyitən nəsə yədxulunə fə edin illəhi əfvacə fəsəbbih bihəmdə rabbikə və istəğfir innəhu kənə təvvabə. Deyir, yəni Allahın yardımı gələndə sən görərsən ki, insanlar dəstə-dəstə Allahın dininə girirlər. Allah Resulü da bunu görəndə çoxlu təsbih və təhmid edərdi. Subhanallah və elhamdülillah deyərdi və çoxlu istiğfar edərdi. Və 100 dəfə də varid olub. Bəli, Allah bir daha dursun. Qızların məktəbdə təhsil alması icazəlidirmi? Yəni, hicablı qızlar məktəbə gedib təhsil ala bilərlərmi?
Umumən, yəni qadın, qız, yəni həddi buluğa çatdısa, yəni onun kişilərlə bir yerdə olması olmaz. Yəni umumən tərbiyə baxımından yəni daha münasib xüsusi məktəblər olsa daha yaxşıdır. Yəni, xüsusi məktəblərə qoysunlar daha yaxşıdır. Yəni hansı ki xüsusi məktəblər, yəni özəl məktəblər. Hansı ki orada qadınlar da, yəni qızlar da, oğlanlar da ayrıdır, bu daha yaxşıdır. Allah bilir daha doğrusu. Qadın azan ve iqamə vermelidir mi? Qadına azan iqamə vermək haqqında alimlər ixtilaf ediblər. Yəni qədimdə və müasir alimlər. Yəni bəzi alimlər deyiblər ki, qadın azan və iqamə verməlidir və ümumi dəlillərlə istidlal ediblər. Yəni ümumi dəlillər, yəni Allah Resulü sallallahu aleyhi ve sellem sahabelere əmr edirdi ki, səfərə çıxanda və yaxud da səfərə çıxmayanda azan verin. Yəni bu ümumi dəlillərə görə deyirlər ki, Ən-nisa uşaqa rical, yəni qadınlar da kişilərin yəni doğmalarıdır. Yəni onlara gələn əmr qadınlara da aiddir. Kişilərə gələn əmr qadınlara da aiddir. Necə ki, ya eyyuhəlləzina əmənu kəlməsi Quran-ı Kərimdə kişi cinsində müraciət olunsa da qadınlar da aiddir. Lakin digər qrup alimlər dedilər ki, xeyir verilmir və onlar xüsusi dəlillərlə istidlal ediblər. Necə ki, Ayşə radiyallahu anhumədən anamızdan gələn hədisdə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem vaxtında heç vaxt qadınlar üçün azan verilmədi. Yəni biz namaz qıldıq, amma heç vaxt azan və iqamə vermədik. Və həmçinin İshaq ibn Rahavey rahimehullah buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem sünnəsi keçdi və yəni öpdü keçdi. Deyir, heç vaxt qadınlar nə azan, nə də iqamə vermədilər. Və xüsusən qadının səsi, yəni əgər səsini bəzədərsə övrətdir. Və bu baxımından qadın səsini yüksəkdən çıxarmağı olmaz. Və buna görə yəni qadınlar üçün azan və iqamə verilmir. Yəni bu rəy daha racihdir. Allah bilir daha doğrusu. Namazda olmayan qadın Quran oxuya bilər mi? Toxunduqda, misal üçün hərflərə əlini dəydirməsi icazəlidir mi? Kur'an'ın mushaf, yani ona mushaf deyirlər. Bizde Kur'an deyirlər. Lakin ona mushaf demek daha yaxşı, daha övlədir. Yani kitabın özü. Kitabın özüne ortada hiçbir maniye olmazsa dəstəmazsız şekilde el değmək olmaz. Eğer namaz kılmayan bir insan dəstəmaz alıp gelip eline götürerse problem yoktur. Yani okuyarsa problem yoktur. Ama dəstəmazsız şekilde okumağı icazəlidir. Dəstəmazsız şekilde yani ezberden okumağı icazəlidir veyahut da telefondan okumağı icazəlidir. Ama Kur'an-ı Kerim'in kitabının özüne, mushafa el deyip okumağı yani düzgün değil. Çünkü Allah Azze ve Celle buyurur ki, لَا يَمَسُّهُ اِلَّا الْمُطَهَّرُونَ Yani ona yalnız pak olanlar toxunar. Ve bu hatta yani alimler deyirlər ki, hatta bu levh-i mahfuzda olan kitap nəzərdə tutulsa da, yani Şeyh Hüsam İbn Teymiyyə rahimahullah buyurur ki, qiyasul avlayna. Yani daha layiqdir ki Kur'an-ı Kerim ona yani ancak pak olanlar toxunsun, yalnız dəstəmazlı şekilde ona toxunsun. Ve həmçinin bu Ali radiyallahu anhdan, həmçinin bu Omar radiyallahu anhdan da gəlib ki, yani o dəstəmazsız Kur'an-ı Kerim'e mushafa toxunmaq olmaz. Allah bir daha olsun. Bir bacı soruşur ki, yani sualda belə yazılıb, bir bacı soruşur ki, musallədə olduğum zamanlarda namaz arası boş oluram. Hansı əməl etməyi mənim üçün daha xeyirlidir? İftardan qalan qabları yumaq və niyyət elə etmək ki, mən bacılara kömək edirəm, onların işlərini asanlaşdırıram ki, Allah da mənim işlərimi asanlaşdırsın, ibadətlərimi asanlaşdırsın. Belə etmək xeyirlidir, yoxsa o boş vaxtı Quran oxumaq? Umumən yani Ramazan ayı Quran ayıdır. Əgər o işlerin öhdəsindən gelme üçün xüsusi bir adam yani belə deyək də, yani o işe o işlə vəzifələndirilibsə, yani o işe qoyulubsa, onların görməsi yaxşıdır, xüsusən əgər o işe göre pul alırlarsa. Yox, əgər yox, yani onlar da yani sadece Allah için çalışırlar, əziyyət çəkirlər, onda yani bacının onlara kömək etməsi daha yaxşıdır. Və savab baxımından daha çoxdur.
Çünkü hadiste gelip ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki bir Müslümana bir işte yardım etmek benim mescidimde bir ay itikaf etmekten daha hayırlıdır, daha sevaplıdır. Yani o niyeti ederse ve hemçinin Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki men neffes an mu'minin kurbeten min kurabid dünya neffes Allah anhu kurbeten min kurabi yevmil kıyamet. Yani kim bir Müslümandan yani dünya sıkıntılarından birini götürerse Allah Azze ve Celle ona yani dünya, ahiret sıkıntılarından bir sıkıntını götürer. Hemçinin yani hemen hadiste buyurur ki Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki Vallahu fi avni'l abdi ve kana'l abdu fi avni ahihi. Yani Allah kulun yardımındadır. Ne kadar ki kul öz kardeşinin yardımındadır. Ve hemçinin burada kardeş diyen de bacılar da ümumi delile göre girirler. Ona göre yani eğer o işle kifayet kadar meşgul olan yani yoktursa yani eziyet çekirse bacılar Allah için yani onlara yardım etmesi daha yakışır, daha uledir. Allah bilir. Evlenmək üçün qarşımıza namizədlər çıxır, lakin hər hansı səbəbdən bu iş alınmır. Əgər alınmayacaqdısa, həmin şəxslərin qarşımıza çıxmasındakı hikmət nədir? Və bu işin alınmaması, yəni hər hansı səbəbdən qarşı tərəfə yox deməyimiz bizim seçimimizdir, yoxsa Allah istədi deyə belə dedik. Çünki bəzən peşman olur insan verdiyi qərardan və daha sonra düşünür ki, Allah bunu xeyirli bildi deyə belə oldu. Allah evinizə bərəkət versin. Allah size de bereket versin. Allah Azze ve Celle'den istiyorum ki bizim cavanlarımız, gençlerimiz evlenenler için asanlaştırsın. Yani onların evlenmeye mehfi gelsin Allah Azze ve Celle. Yani bu evlenme büyük hayırdır. Önce kendisi gelip dinin yarısıdır. Ve çoğu vakti şeytan gelir evlilik vakti mani olur. Ona göre eğer Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki eğer size dininde, imanında razı kaldığınız, yani ahlakında razı kaldığınız bir kez elçi düşerse, yani hezer edin ona yok demekten. Tabii ki kadın elbette beğenmelidir. Hem çünkü kişi de beğenmelidir. Yani bu beğenme sadece bu beğenmekte biraz haddi aşmasın insan gerek. Yani eğer bak gör ki yani bir kusuru yoktu. Yani zahirinde bir kusuru yoktu. Yani üzünde bir kusuru yoktu. Yani çalış başka şeylere. Yani insan gerek böyle diyek de melek aktarmasın. Yani çünkü kusursuz insan veyahut da ki her tarafı insan ancak cennette. Yani bu dünyada kimse hansı taraftan yani görürsen ki bir taraflı olursa başka taraftan neyse olmur. Bir kendisi gelip ki eğer siz bir kadınınızda hoşa gelmez bir şey görersinizse yani başka şey, yani ahlakından rahatsız olun. Yani həmişə insan gərək yaxşı tərəfə baxsın. Ona görə xüsusən evlilik vaxtı gərək insan biraz möhkəm olsun. Çünki evlilik vaxtı şeytan gəlir başqa cür göstərir adam. Əgər ailəsində və yaxud da ki əxlaqında, dinində bir problemi yoxdursa, yəni ona razı olun, evlənin. Yəni onsuz da insanın yəni kim olacağını təyin etmək mümkün deyil. O qədər yaxşı bilib evlənənlər olub sonradan ayrılıblar. O kadar yaxşı zənn etməyib ama sonradan çok yaxşı olub, çok yaxşı nəticələr verib. Ona göre yani çalışmak lazım, həmçinin bu barədə Allah'tan yardım istemek lazım. Yani daima ki, ya Rabbim sen mənə yardım et, kömək et. Yani en birinci duadır, en birinci Allah'tan yardımdır. Ve Allah'tan istedim ki, asanlaştırsın, yardım etsin. Yani ama hikmet meselesi odur ki, insan özü rədd edə bilər, özü razı olmaya bilər. Bəzi insanlar o görürsən ki, müəyyən yani tabiri caizse yani kaprizleri olur insanın. Yani bunlar görsen insanın özüne göre men battalihi ameluhu ve müsribihi nesebuhu. Yani kimin ameli gecikerse onun yani nesli acabeti ona fayda verebilmez. Bu yani o demektir ki insan gerek sebepten yapışsın. O kadar insanlar var ki sebepten yapışır Allah'tan yardım ister. Gerek insan Allah'tan yardım istesin. O kadar insanlar var Allah'tan yardım istiyor ama ona elçi düşende red cevabı verir. Kabul etmir, kabul etmir. Hatta gelir bu yani artık yaşı keçir, kocalır. Sonra peşmançılık basır onu ve deyir ki kaş mən razı olaydım, kaş belə olaydım. Ona göre insan gerek mutedil olsun, orta yanaşsın meselelere. Xeyr umur vasituha. Gelirse gelip en xeyirli işler orta yani yolundan götürülen işlerdir. Allah bilir daha olsun. Qadın kişini boşaya bilər mi?
Qadın evdən çıxıb gedib boşanıram deyib və bir müddət sonra rəsmi şəkildə boşanıblar. Bəs kəbinin pozulması necə olur? Kişi səni boşayıram deməlidirmi? Və qadın boşandıqdan sonra neçə müddət gözləməlidir yenidən başqası ilə evlənməsi üçün? Yəni, qadın kişini boşaya bilməz. Yəni, şəriət qadına bu haqqı verməyib. Amma kişinin boşanmaq yəni, hökmünü verməsi mütləqdir. Mütləqdir. Bir haldan başqa ki, təbii ki, birincisi, bunlar ümumi danışıqlardır. Yəni, mən suala cavab verirəmsə, bunlar ümumidir. Bu, heç bir xüsusiyə aid olunmur. Çünki xüsusi hökm üçün mütləq Yəni həmin ərlə arvad ikisi bir yerdə ya qazinin yanında ya hansısa bir elm tələbəsinin yanında, yəni nə etməlidirlər? Öz iki tərəfdə öz suallarını ərz etməlidir. Yəni bir tərəfli hökm vermək olmur. Ümumən deyək ki, yəni qadın kişini boşaya bilməz. Və onlar əgər boşanıblarsa və kişi qəsdən boşama vermirsə, boşamanı yəni səni talaq etdim, boşadım sözlərini demirsə, və onda onlar müraciət eləməlidirlər və buna şəriət elmində fəsx deyirlər, fəsxun nikah. Onların nikahı fəsx olunur, əgər həqiqətən kişi zülm edərək onu demirsə və onda onların nikahı artıq pozulmuş kimi qərar verilir. Kim tərəfindən? Qazi tərəfindən, yəni prokuror tərəfindən, məhkəmə tərəfindən verilir bu iş. Yəni, amma qadın boşanandan sonra artıq kişi onu boşadı, 3 quru müddəti gözləyib və sonra yəni ərə gedə bilər. Yəni 3 quru nədir? Qadının heyz olub təmizlənməsi müddətinə quru deyirlər. Bir quru. Yəni qadın heyz oldu, təmizləndi, bir quru keçdi. Heyz oldu, təmizləndi, 2 keçdi. Bir dənə də heyz oldu, təmizləndi, 3 quru keçdi. Yəni 3-cü dəfə heyz olub təmizlənəndən sonra artıq ərə gedə bilər. Və ondan əvvəl isə ərə gedə bilməz. Və bundan bu 3 quru müddətində, yəni bu 3 quru müddətində, yəni o 3 quru müddəti bitməmiş kişi qadını qaytara bilər. Yəni kəbinsiz qaytara bilər. Buna raciəyyə deyirlər. Buna əlavə fayda olaraq deyirəm. Və 3 qurudan sonra isə həmin kişi, həmin qadını qaytarmaq istəsə, gərək şəri kəbin olsun. Nə qədər ki onların yəni 3 talağı bitməyib, şəri kəbinlə onu qaytarsın. Əgər 3 talaq bitibsə, artıq onlar yəni artıq yəni ömürlük yəni ayrılıblar və hətta qadın başqa ərə gedib o kişi onu birdən boşayarsa, ondan sonra əvvəlki əri ilə yəni sonradan yenə evlənmək istəyərsə gələ bilər. Amma yox, yəni əgər qadın başqasına ərə getməyibsə, yəni onda həminki əri üçün 3 talaqdan sonra yəni onun ərə gəlməsi haramdır. Allah bir daha dursun. Qaşa krasta qoymaq olar mı? Qaşa kraska qoymaq bilmirəm. Pulun zəkatını indi çıxarmaq olar, yoxsa axır 10 günü gözləməliyik? Yəni pulun zəkatını yəni 10 gündə verməyin bir fəziləti haqqında mən belə bir şey bilmirəm. Onun Ramazan ayında sədəqə daha fəzilətlidir. Amma sırf 10 günə saxlamaq haqqında yəni belə bir şey bilmirəm. Lakin bəzən bizdə müsəlmanlar görürsən ki, Ramazan ayına saxlayırlar zəkatları, sədəqələri. Lakin başqa aylarda görürsən ki, elə aktiv olmurlar. Yəni bu yəni yaxşı deyil şəriət məqsədləri cəhətdən, maqasid-i şəriə baxımından. Yəni çünki bu Ramazanda müsəlmanların bütün ehtiyacları ödənilir. Başqa vaxtı kasıb müsəlmanlar, ehtiyaclı müsəlmanlar, yəni ehtiyaclı qalırlar, möhtac qalırlar. Bu baxımdan ola bilər ki, Ramazandan başqa vaxtı siz verə bilərsiniz və daha çox savab qazana bilərsiniz ehtiyaca görə. Yəni ona görə, yəni indidən versəz, yəni olar və axır 10 gündə verməyin fəziləti haqqında bir şey bilmirəm. Allah belə daha doğrusu. Qoyulma dırnaqları olan adamın aldığı üsul, yani bunu okumuşuq artıq. Yoldaşımın hıçqırağı tutanda günlərlə gedir. Mütləq isti çay içməlidir ki, yəni geçsin bu problem. Oruc olur. Yəni bu halda bir hıçqırağa görə bu gündə orucu açdı. Belə şeyə görə açmaq olar mı?
Hıçqıraq, yəni asqırmaq nəzərdə tutulur. Xeyr, xeyr, xeyr. Yəni Hıçqıraq, yəni nəsə problemdir deyəyin ki də belə. hava gedir insanda, hava boşluğuna nəsə daxil olur. Qalırsan, hıçqıra qalırsan. Hə, o. Yox, o yəni ki, o elə bir hal deyil ki, yəni ona görə orucu yəni açasan. Əgər o hal insana böyük əziyyət verirsə, böyük əziyyət verirsə, məşəqqət yaşayırsa, insan yəni ona görə yəni çox böyük əziyyət çəkirsə, onda hə, onda yəni orucunu aça bilər, əks halda orucu açma haramdır. Yəni, o hıçqıraq yəni elə bir əziyyətli bir şey deyil. Hamının başına gəlir, ola bilsin ki, insan biraz fərqlidir başqa insanlar, amma yəni hər halda, yəni əgər insanda böyük əziyyət yoxdursa, yəni orucu açmaq icazəli deyil Ramazan orucunu. Yəni səbr eləməsi daha yaxşıdır. Allah razı olsun. Mən dini daha yaxşı öyrənmək istəyirəm. Üç əsasın şərhini, Salihlər Bağçası, 40 hədis və başqa kitabları oxumuşam. Başqa hansı kitabları oxumağı məsləhət görərdiniz? Əgər ərəbcədən oxumağı qəsd edirsə, yaxşı olardı ki, oxusun İbn Üseymin Rahimullahın Şərh Usul İman. İman əsaslarının şərhi, Şərh Usul İman kitabını oxusun. Və sonra yəni yaxşıdır ki, ərəbcə oxuyub, yəni birincisi müəllimlə oxumaq lazım. Yəni müəllimsiz kitab oxumaq, yəni böyük bəlalardan. Hər hansı bir elm tələbəsi ilə yəni oxusun. Və yaxud da ki, daima əgər oxuya bilmirsə, daima müzakirə eləsin. Əl-ilmu bil-fəhmi və bil-müzakirə, fikrəti və dərsi və münazərə. Yəni, ilim, yəni fikirlə, münazərə ilə olur, müzakirə ilə olur. Əl-ilmu bil-fəhmi və bil-müzakirə. Müzakirə ilə, müzakirə nədir? Yəni, qarşılıqlı sual-cavab etmək. Qarşılıqlı sual-cavab etmək. Hər hansı bir tələbə ilə, yəni tək şəkildə olmasın. Çünki kimin müəllimi kitab olarsa, onun xataları doğrularından çox olar. Onun xataları doğrularından çox olar. Çünki bu din, yəni bu din, yəni siqa dinidir. Bu din həddəsənə dinidir. Yəni, bu dini həddəsənə rəvayət yolu ilə götürmüşük. Yəni hətta Allah Rəsulu sallallahu aleyhi ve sellem belə Quran-ı Kərimi Cəbrail aleyhisselam vasitəsilə götürür. Allah Azze ve Celle öyrədirdi ki, yəni bu elmi yəni gərək şeyxdən götürəsən, bu elmi gərək alimdən götürəsən, tələbədən götürəsən, tək başına oxumayasan. Çünki tək başına oxuyan çox insanlar olub ki, azıblar onlar. Bu birinci tərəf. İkincisi, yəni oxusun, yəni Şeyx Hüseymin Rahimullahın yəni şərhlərini, Aqidət Vasitə yəni şərhini oxusun, Riyadu Salihin şərhini oxusun, hətta onun elmi genişlənsin və şeyxin başqa kitabları var, yəni onları oxusun. Əgər şey, və həmçinin yəni çox şaxəli oxusun, hədis elminə keçsin, hədis elminin usulundan oxusun və hədis elminin və sonra oxusun, misal, Umdatül Əhkəmin şərhini oxusun, Buluğul Məram kitabını onu qutarandan sonra Buluğul Məramın şərhini oxuya bilər və belə elmini artıra bilər inşallah. Allah Kütlədə insanlara hücum edən iti öldürmək günahdır mı? Xeyr, günah deyil. Hətta vacib ola bilər. Ki, yəni, it insanlara hücum edirsə, onu öldürmək vacib ola bilər. Ki, yəni, yaxşı olar ki, o öldürülsün. Təbii ki, bunu yəni, dövlətdə o işlərlə məşğul olanlara tapşırmaq daha yaxşıdır. Yəni, öz başına iş görməmək, hətta onu öldürəndə ki, məsələn, zərər toxundurar və yaxud da ki, başqa fəsadlar gəlir və yaxud da ki, bəlkə də müəyyən qanunlar var ki, dövlət qanunları onlara ziddir, yəni onu etməmək lazımdır. Amma, yəni, tapşırmaq ki, məsələn, demək ki, bax, belə bir it var, cəmaata zərər vurur, hətta zərərsizləşdirsinlər, daha yaxşı olar. Öldürmək də günah deyil. Allah bilir, daha doğrusu. Bu gün Qədir gecələrinə ehtimal olunan bir gündür mü? Xeyr. Bu gün Qədir gecəsinə ehtimal olunan günlərdən deyil. Yəni Qədir gecəsi son 10 gündə olur. Yəni ümumən Qədir gecəsi Ramazan ayındadır. Biz bunu bilirik. Yəni bu da mürəkkəb dəlillə bilinir.
Allah Azze ve Celle buyuruyor ki inna enzelnahu fi leyletin mübareke. Yani biz onu mübarek bir gecede nazil ettik. Ve hemçin başka ayette de buyurur ki biz yani Kur'an'ı Kadir Gecesi Ramazan ayındadır. Yani biz bu iki mürekkep delille biliriz ki Kadir Gecesi Ramazan ayında. Hemçin hadiste gelip ki siz onu son 10 gecelerde aktarın. Yani biz biraz da daha təkidli bildik ki son 10 gecelerin cütünde de olabilir, tekinde de olabilir. Çünkü Allah Resulü sallallahu aleyhi ve sellem sözü haktı ve dedi ki son 10 gecede aktarın onu. Ve sonra deyir ki ümid edirəm ki tək gecelere düşer. Ümid edirəm ki tək gecelere düşer. Deməli tək geceler daha təkidlidir. Deməli cüt gecelerdense tək gecelerde aktarmamız daha təkidlidir. Ama cüt gecelerde bırakmak olmaz. Çünkü cüt geceye de düşe bilər. Ve həmçin ola bilər ki dövlətdən dövlətə fərqli olsun. Bir gün biri tez başlasın, biri gec başlasın. Yani bu şeylere göre de Qadir gecesi siz tek günler nezerde alırsınız ama sanki o tek günler sizin cüt günlerinize düşebilir. Ve buna göre gerek insan Şeyh İbn Baz rahimullah demişken yani son 10 geceni gerek yani geri bırakmasın. Çünkü hadiste gelip ki eğer kim o gecenin hayrından mahrum olarsa asıl mahrum olmuş odur. Ve hemçinin bazı rivayetler sahabelerden de gelip ki 27. gece daha tevkidli, daha tekidli. Yani Ramazan ayındadır. Ramazan ayında son 10 gecedədir. Ve son 10 gecenin içinde bütün geceler de olabilir. Ve bütün geceleri oyak kalmak lazımdır. Ve daha tekidlisi tek gecelerdi. Ve tek gecelerin içinde daha tekidlisi 27. gecedir. Bu barədə sahabelerden yani eserler de var. Yani Allah bilir daha doğrusu. Namaza başlamazdan əvvəl bəzi kəslər Bismillahirrahmanirrahim deyib sonra təkbir gətirir. Bildiyim qədər bu bidətdir. Doğrudurmu? Bəzi kəslər də Əuzubillahimineşşeytanirracim Bismillahirrahmanirrahim gətirərək başlayır. Hansı doğrudur, hansı düzgündür? Namaza başlamamışdan öncə Bismillahirrahmanirrahim Əuzubillahimineşşeytanirracim Bismillahirrahmanirrahim demək bəli bidətdir. Heç bir əsli yoxdur. Etmək olmaz. Qadağandır. Allah bir daha olsun. Süleyman kardeş, yani siz nəzərdə tutursunuz ki, birinci Sübhaneke Allah ilə başlamaq lazımdır. Sonra Yani bəli. Birinci Sübhaneke Allah bihamdik. Yani həmin duanı etmək lazımdır. Sonra Euzubillahimineşşeytanirracim. Təkbirdən qabaq deyir o insan. Elə deyil mi? Bəli. Təkbirdən qabaq olmaz. Yani təkbirdən sonra isə birbaşa başlaya bilər. Hatta Sübhaneke duasını demese bile, misal üçün insan Allahu Ekber tekbir getirdi ve bir başa başlayır. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin okuyor ve Fatiha'ya devam ediyor. Böyle diyebilir. Burada problem yoktu ama tekbirden kabah Bismillahirrahmanirrahim demek veya Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim demek yani bu valide olmuyor. Bu bidat de olmaz demek. Süleyman kardeş, inşallah sonuncu sualdı. Ama da sualdı veriblər, zürü sayın oxumalıyıq. Buyurun, buyurun, buyurun. Kadında kırmızı ləkə bitdikdə heyz bitmiş sayılır, yoxsa ondan sonra gələn qəhvəyi ləkə? Yəni orucu tutmaq üçün hansı bitəndə başlamalıyım? Yani deməli, ümumən heyz qanının bilinməsinin yəni halları var. Yəni ki, alimlər bu şey yazıblar, bilər ki, deməli, heyz qanı deməli istiliklə və həmçinin qırmızı, tünd qırmızı rənglə, həmçinin bil lovni, bil rihi və bil təəllümi əs-sufrati vəl-kudrati meyzud dəmi. Deməli, rənglə, istiliklə, rütubətlə və həmçinin ağrı ilə, qadın ağrı olur qadında və həmçinin sarı ve bulanlık yani karış nevi renklerle kanı ayırt etmek olur. Ayırt etmek olur. Burada demeli ağrı, kırmızı, tünd kırmızı, hemçin i yani bunlar esastı. Bunlar esastı. Ama karış nevi buna kudra deyirler veyahut da ki
bulanlıq rəng və yaxud da sarı rəng. Bunların hökmü necədir? Əgər qadın heyz vaxtının axırındadırsa, onda əsl olan qadının heyz olmağıdır. Əsl olan qadının heyz olmağıdır. Fiqi qayda var ki, əl-bəqa'u, əl-aslu, bəqa'u məkən, ələ məkən. Əsl olan qalan şeyin qalmasıdır. Yəni, həmin qadın hələ ki, heyz halı üzərindədir. Hətta tam təmizlənənə qədər. Yəni, o bulanlıq da gedənə qədər. Amma əgər qadın heyz olan yox, başqa vaxtlarda həmin sarı və yaxud da bulanlıq rənglər gələrsə, o heyzdən sayılmır. Amma adət vaxtı gələrsə və yaxud da adət vaxtının axırında gələrsə, hələ ki, qadın heyz üzərindədir. Və həmçinin deyək ki, qadın hələ heyz olmağa yaxındır, amma hələ heyz olmuyor. Nə ağrı yoxdur, nə qırmızı qan yoxdur, nə iyi yoxdur. Yəni və qadında bulanlıq nəsə görünür və ya sarı nəsə görünür. Ələ aslu bəqa o məkan ələ məkana. Qadın əsl olan təharətdədir. Hətta dəqiq şəkildə heyzin əlaməti üzə çıxmayana qədər. Ona görə, yəni qadın əgər heyzdirsə, həmin bulanlıq hal onun heyzdən sayılır və nə qədər ki, o təmizlənməyib, yəni oruca başlamaz. Allah bir daha dursun. Suallar bitti. Süleyman kardeş, Allah subhanahu aleyhi sizden razı olsun. Elimize bereket Allah sizden de versin. razı olsun. Allah Allah size subhanahu bereket aleyhi versin. bizleri Çok sağ olun. eşidip faydalanlardan etsin. Amin. Amin ya Rabbi. Ya Rabbi. Allah size Amin. bereket versin. Allah sizden İnşallah razı hocam. olsun.